Salam hörmətli müəllimlər. Mən Süqait yol adımı sizin İnformasiya Texnologiyaları Mərkəzinin məruzəqramcısı Cəncəliyev Vasitə vəsəyəm. Mən bu videoda Microsoft Teams proqramında qrup daxilində kanal yaradılmasından bəhs edəcəyəm. Microsoft Teams proqramında qrup daxilində kanal yaratmaq üçün kanal yaradacağımız qrupun üzərindəki Sənifdə bölümindən açılan menyudan Add-ins bölməsinə daxil olmaqla biz kanal yarada bilərik. Həmçinin kanal yaradacağımız qrupa daxil oluruq qrupun adının qarşısındakı üç nöqtə bölməsindən daxil olub, açılan menyudan əsən bölməsinə daxil olub, yaradacağımız kanalın adını açılan pəncərədə channel name bölməsində qeyd edirik. Məsələn, mən kanalın adını 55 olaraq qeyd edirəm. Siz istəyə bağlı olaraq texn informatika adlı kanal yarada bilərsiniz, tarix adlı kanal yarada bilərsiniz, istəyinizə bağlı olaraq kanalı adandıra bilərsiniz. Həmçinin yaratdığınız kanal haqqında açıqlamanı description bölməsində də qeyd edə bilərsiniz. Mən hazırda bu kanal haqqında heç bir açıqlama vermirəm. Privacy bölməsinə gizi, məxfilik bölməsinə isə biz iki seçim seçə bilərik: standart və private. Əsas seçimləri edə bilərik. Standart olaraq seçsək, biz bu kanalın hər kəsin görünən olmasını seçilir private bölməni seçdikdə isə yalnız e, yarattığımız bu kanal, kanala əlavə edəcəyimiz qrup daxilində kanala əlavə edəcəyimiz istifadəçilər əl üçün görsənən olacaq. Yəni bu kanal yarattığımız bu kanal private seçimin etdikdə gizli olacaq. Biz isə indi standart olaraq Seçilir, default olaraq nətsavunu qoyur qalsın, standartdır. Burada bu işarəni qoyduqda bu kanal avtomatik olaraq qrup daxilində hər kəs üçün görünən olacaq. İndi mən kanalın adını qeyd etdim. İndi add butonuna vururam. Artıq kanalı yaradım. Gördüyünüz kimi qrup daxilində biz 55 adlı kanal yaratdıq. Bu kanalın da post bölməsi var. Yəni biz post bölməsində də biz e, müxtəlif dərs mövzuları haqqında müzakirə apara bilərik. Qıtaq yazısı ilə seçə bilərik. Həmçinin post bölməsinə, bu bölməyə biz istədiyimiz materialları vanna üzərindən və ya kompüterdə hər hansı bir materialı bura əlavə edə bilərik. Müxtəlif emojilərdən istifadə edə bilərik. Həmçinin bu kanal daxilində, görünüş kimi yuxarı sağ küncdə e, olan Mitte butonunu vasitəsilə video konfransiya ala da bilərik, planlı video konfransiya ala da bilərik. Fayl bölməsinə daxil olmaqla biz istədiyimiz materialı e, kanal kanala əlavə edə bilərik. Gördüyünüz kimi, yeni butonuna vurmaqla belə bir menyu açılır. Buradan Word, Excel, PowerPoint kimi e, dokumentləri e, kanal daxilində yarada bilərik. Həmçinin Cloud bölməsinə daxil olmaqla hər hansı bir materialı seçib qrup daxilindəki bu kanala əlavə edə bilərik. Papka olaraq da counterda olan materialı kanala əlavə edə bilərik. Burda digər bölümlərdə varsa plus düyməna vurmaqla müxtəlif tədbiqləri kanal kanala əlavə edə bilərik. Gördüyünüz kimi, qrup daxilində 2 kanal var. Biri default olaraq yaradılan general kanalı, həmçinin bizim yaratdığımız 55 adlı kanal. Bu kanalı e, adının qarşısındakı üç nöqtə bölmənə daxil olmaqla bu kanalı yaratdığımız kanalı gizlədə bilərik. Həmçinin kanalda gələn e, bildirişləri aktiv edə bilərik, gördüyünüz kimi, həm aktiv edə bilərik, həm də bu kanalın bildirişini deaktiv edə bilərik. Yəni məsəl olarkı və bildiriş həmişə aktiv olsun. Yəni kanaldan gələn bildirişlər aktiv olması, məsələn. Həmçinin biz yaratdığımız kanalı silə bilərik. Gördüyünüz kimi evet. açılan bu üç nöqtə bölmədə açılan menyudan biz kanalı silə bilərik, kanal üzərində hər hansı bir dəyişiklik edə bilərik. Məsələn yenidən e, kanalın adını dəyişə bilərik və ya kanal haqqında açıqlamanı yenidən yaza bilər, description bölməsini. Gördüyünüz kimi, kanal bu kanal üzərində müxtəlif dəyişiklikləri biz edə bilərik. İndi mən öz hesabına müəllim olaraq öz hesabından kanal yaratdım. İndi isə tələbə olaraq yaratdığım hesaba daxil olacağam. Görün, həqiqətən tələbə e, qrup daxilində yaradılmış kanalı görür yoxsa yox də tələbə adlı istifadəsinin hesabındayam mən. Tələbən hesabından qrupa daxil oluram. Gördüyünüz kimi tələbə görür ki, qrup daxilində 55 adlı kanal yaradılır və tələbə də həmin kanala əlavə olunur. Tələbə də burada post bölməsində eş müəllimin yazdığı hər hansı bir mövzu haqqında müzakirəyə buradan qoşula bilər. Buradan tələb bir dənə post bölməsində yaza bilər. Yəni namizərlə e, qoşula bilər. Tələb yazı stillərini seçə bilər. Həmçinin müəllimin verdiyi tapşırığı və kompüterdən post bölməsinə əlavə edə bilər. Bu gün kimi butona vurur və platform my computer bölməsinə daxil olaraq istədiyi materialı qrup daxilində kanalın post bölməsinə əlavə edə bilər sən hər hansı bir materialı sesi Open World-da artıq həmin material qrupun post bölməsinə əlavə olunacaq. E, fayl bölməsinə gəlib daxil olub. E, tələbə olaraq fayl bölməsinə daxil olduqda müəllimin kanalın fayl bölməsində əlavə etdiyi materialları e, tələbə olaraq görə bilər. Tələbə kanal daxilində fayl bölməsində olan materialları görə bilər. Bu videoda bu qədər. Bu videoda biz qrup daxilində kanalın yaratmasına bəs etdik. Növbəti video dərslərdə görüşməkdir. Də, diqqətinizə görə minnətdaram. Sağ olun.